Axşamınız xeyir efirdə daha doğrusu talk show-sudur. Bugün prezidenti danışıqlar prosesinə o qədər də müsbət yanaşmayıb. Yəni Sarkisyanın mövqeyi hansı məqamlarda sərtləşib? Yəni olar ki, söhbət Dağlıq Qarabağın statusunun müəyyənləşdirilməsi formasından və yaxud da üsulundan gedir. Formasından, üsulundan gedir və prinsipcə bunu gözləmək olardı. Bunun bir sıra səbəblərdən biri doğrudan da İlqar bəyin dediyi səbəb də var. Yəni ki, Rusiyanın mövqeyi, əgər Sergey Lavrov yadınızdasa Azərbaycana gələndə təxminən iki əsas amil göstərdi münaqişənin həlli baxımından Rusiyanın mövqeyini işıqlandıran. Birinci amil, kənardan heç kim heç bir resepti münaqişə tərəflərini sırmamalıdır. Yəni, beynəlxalq hüquq normaları çərçivəsində və yaxud da ki, BMT Tərkəşi Şurasının qərarları çərçivəsində deyil, tərəflərin qarşılıqlı razılaşması əsasında bu problem həll olunmalıdır. Əgər məsələ bu cür qoyulursa, həmişə manipulyasiya imkanları var münaqişəyə cəlb olunan tərəflərdə. O cümlədən Azərbaycanla, Ermənistanla, sözsüz ki, Rusiyanın bugün Ermənistanla manipulyasiya etmək imkanları daha asandır. Əgər münaqişənin həlli onun maraqlarına cavab vermirsə, əlavə tələblər irəli sürülə bilər. Bu faktor sözsüz ki, var. İkinci faktor Ermənistandakı daxili vəziyyətdir. Bildiyiniz kimi, Ermənistanda bu yaxınlarda Yerivan bələdiyyəsinə seçkilər olacaq və Azərbaycandan fərqli olaraq Ermənistan bələdiyyəsinin kifayət qədər geniş imkanları var. Yəni ki, Yerivan bələdiyyəsi, həm şəhər bələdiyyəsi var, bütövlükdə şəhər bələdiyyəsindən söhbət gedir, həm də kifayət qədər geniş imkanları var. Yəni şəhər daxilində çox problemləri, o cümlədən bir sıra siyasi məsələlərə, kütləvi aksiyaların sanksiyalaşdırılması məsələsində həll eləyir və burada çox gərgin mübarizə gedir bələdiyyə seçkilərində və Sersaşkiyanın tərəfdarlarının uduzması, Yerivan bələdiyyəsinin seçkilərinin uduzması çox ciddi siyasi fəsadlar törədə bilər onun hakimiyyətinə görə. Ona görə də sözsüz ki, bu seçkilər ərəfəsində Dağlıq Qarabağ məsələsinin kifayət qədər manipulyasiya, daxili siyasətdə manipulyasiya predmetinə çevrildiyi nəzərə ala, o müəyyən qədər kəskinləşməsini gözləmək olardı. Amma mən dediyim bir problem var. Bir problem var, mən hesab eləyirəm ki, ümumiyyətlə, indiki çərçivədə, qismən İlqar bəyənə razıyam, Dağlıq Qarabağ münaqişəsinin həlli çox problematikdir. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, məhz bütövlükdə vasitəçilər və təəssüf ki, Azərbaycan tərəfi də hansısa mərhələdə bunu ilə razılaşıb, məhz o prinsiplə hərəkət eləyirlər ki, tərəflərin özləri razılaşmalıdır. Biz heç bir şeyi onlara sıraya bilmərik. Ancaq unutmaq lazım deyil ki, ümumiyyətlə, ATƏT bir təşkilat kimi, münaqişənin həlli, BMT tərəfindən tapşırılıb və BMT Təhlükəsizlik Şurasının yerinə yetirilməsi nəzərdə tutulan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı 4 qərarı var, 4 qətnaməsi var. Həmin qətnamələrdə bizə sərf olmayan çox cəhətlər var, amma bütövlükdə münaqişənin həlli variantı göstərilib. Və göstərilib ki, mən ümumi şəkildə deyəcəm ki, birincisi atəşkəs olmalıdır. Bugün atəşkəs yeganə şərtidir ki, həmin qətnamələrin yerinə yetirilib. Atəşkəs mövcuddur. Amma orada yazılır, davamlı atəşkəs olmalıdır və sabit atəşkəs olmalıdır. Yəni ki, təminatlı atəşkəs olmalıdır. Söhbət sülhməramlı qüvvələrin yerləşdirilməsindən gedirdi. İkinci, ərazilərin azad edilməsi, Dağlıq Qarabağ ətrafındakı bütün ərazilərin azad edilməsindən söhbət gedirdi. Qaçqınların, məcburi köçkünlərin daha doğrusu qaytarılması, kommunikasiyaların açılması və nəhayət bütün kommunikasiyalardan söhbət gedirdi. Həm Dağlıq Qarabağla bağlı kommunikasiyalardan, həm də Azərbaycanla Ermənistanla bağlı kommunikasiyalardan və nəhayət sonuncu mərhələdə məhz bütün bu yəni ki, münaqişənin nəticələri aradan qaldırıldıqdan sonra sonuncu mərhələdə Dağlıq Qarabağın statusunun müzakirəsi və bugün çoxları unudublar ki, nə üçün Minsk konfransı adlandırılır bu qrup. Məhz söhbət Minskdə çağırılacaq sülh konfransından gedirdi. Həmin konfransda Dağlıq Qarabağın statusu müəyyənləşdirmək. Təəssüf ki, nə baş verdi? 90-cı illərin təxminən
ortalar 94-cü ilin sonuna qədər proses məhz Minsk qrupu o qətnamələr ətrafında prosesi aparırdı. Əgər yadınızdasa, onda hətta ərazilərin azad olunması qrafiki də müəyyənləşdirilmişdi. Hətta razılaşdırılmışdı bir sıra hallarda. Sonra hər dəfə atəşkəs pozulurdu, müharibə başlayırdı və s. Bir sıra hallarda hətta razılaşdırılmışdı. Amma təəssüf ki, 94-cü ildən, təxminən 95-ci ildə yəqin ki, bu proses baş verdi. Prinsipçə Minsk qrupu ümumiyyətlə qətnamələrdən imtina etdi. Və bunun da müəyyən bir səbəbi var, çünki çox əcaib səslənsə də, bugün ATƏT-in Minsk qrupunun mandatı hələlik təsdiq olunmuyub. Ki, hansı çərçivələrdə, hətta ATƏT-in özü tərəfindən təsdiq olunmuyub. Yəni ki, o vaxt ümumi razılaşma əldə olunmuşdu, Minsk qrupu yaradılsın, Azərbaycan da Ermənistan da buna razılıq vermişdi və Minsk qrupu işinə başladı. Düşünülürdü ki, proses çox tez gedəcək və buna ehtiyac olmayacaq. Ancaq bugünə qədər Minsk qrupu çox qəribə də olsa, köbut şəkildə sebicdə olmuş bir uşaqdır. Çünki onun mandatı təsdiq olunmuyor. Fəaliyyətsiz, Rauf bəy. Hər dəfə bunu hətta Azərbaycan dövlətə görüşlərdə də çatdırmışdı onların diqqətinə. Yadınızdadırsa, fəaliyyətsizlikdə onları suçlandırırdı. Mən düşünməzdim ki, fəaliyyətsizlikdir bu. Əslində, Aydın bəy, həqiqət bir qədər bəzi şeyləri yaddan çıxartdı. ATƏT-in Minsk qrupu digər formatda münaqişənin həllini